Salam, bir daha xoş gördük sizə, əziz hörmətli izləyicilər. Artıq 9 fevral seçkiləri arxada qaldı, amma 9 fevral seçkilərinin hay-küyü davam edir. Nələr baş verdi ölkəmizdə ötən bazar günü? Yəni, 9 fevral parlament seçkilərində insanlar öz iradələrini ortaya qoydular və həmin iradələr parlamentdə əks olunacaq. Bax, bütün bu suallara cavab verməkdən ötürü tanınmış siyasi ekspert Nəsim Məmmədini verişimizə dəvət etmişik. Nəsim bəy, xoş gördünüz. Xoş gördük. Mən də sizi və bizi izləyən hər kəs salamlayıram. Çox təşəkkürlər. Nəsim bəy, aşağı-yuxarı illərdir bu siyasi prosesləri izləyirsiniz və mən gördüm ki, seçki öncəsi də sizin maraqlı fikirləriniz var idi. Nə baş verdi ölkəmizdə seçkinin? Sonucunu konkret olaraq bir neçə dəqiqədə necə dəyərləndirmək olar? Bir neçə dəqiqə, yəni bir neçə cümlə ilə. Təşəkkür edirəm, əlbəttə. Bu seçki prosesində mən birbaşa Mərkəzi Seçki Komissiyasının bütün dairələr üzrə müşahidəçisi idim. Amma buna baxmayaraq, indiyə qədər ölkədə keçirilən, xüsusilə 1990-cı ildən etibarən bütün seçkilərdə, referendumlarda bu və digər şəkildə iştirak etmişəm və çox bununla bağlı həm zəngin təcrübəmiz, həm də faktlara malikik. Bu seçkinin konkret olaraq seçki günü dəyərləndirilməsi məncə bir qədər subyektiv olar. Seçki bir seçki bir prosesdir. Seçkini mərhələlərə bölsək, seçki öncəsi mühit, təbliğat və təşviqat dönəmi və nəhayət sonuncu seçki günü. Bu üç mərhələ əlbəttə öz-özlüyündə seçkiyə bütöv bir qiymət vermək üçün əlimizdə olan ən ciddi alətlərdən biridir. Seçki öncəsi vəziyyət necə idi? Seçki öncəsi ölkədə bilirsiniz ki, sərbəst toplaşma azadlığı təmin edilmirdi. Ölkədə 130-dan çox siyasi məhbus var idi. Ölkədə media azadlığının durumu ilə bağlı Azərbaycan demək olar ki, çox bərbat bir durumdadır. Bununla bağlı həm Avropa Şurasının 30 yanvar sessiyasındakı müzakirələr, qəbul edilmiş qətnamə, xüsusilə siyasi məhbusların olması ilə bağlı, ölkədə media və hüquqların məhdudlaşması ilə bağlı səslənmiş fikirlər. Eyni zamanda Azərbaycan cəmiyyətinin özü də bir mənalı şəkildə hər kəs bilir ki, bütün təcrübəli, bütün fəal insanlar ölkədə demokratik seçki mühitindən əsər əlamət yox idi. Və xüsusilə də seçkilərin necə keçiriləcəyi ilə bağlı, konkret olaraq onun yəni bugün gördüyümüz, seçki günü gördüyümüz mənzərələrə əslində seçki öncəsi bir işıq tutulmuşdu. Bilirsiniz ki, ölkə üzrə 15.156 bələdiyyə üzvü seçildi dekabr ayının 23-də. Necə seçildi? Düz deyirsiniz. Tamamilə doğrudur. Orada cəmi 2-3 nəfər müstəqil və ya müxalif şəxs təmsil oluna bildi. Siz təsəvvür edin, 15.156 nəfərin içərisində 2-3 nəfər, hansı ki, bu bələdiyyənin Azərbaycan cəmiyyətində elə bir çəkisi yox, səlahiyyəti yox, hansı da bir siyasi sistem üçün problem yaratma ehtimalı yox. Bu əslində iradəni göstərir. Bu iradəni göstərirdi ki, seçilmiş insanların dövlət qurumlarında təmsilçiliyi Azərbaycan hakimiyyətinin maraqlarında deyil. Azərbaycan iqtidarı fikirləşir ki, hətta seçkili strukturlarda belə təyinatlarla olsun. Oradakı insanlar o duyğunu hiss etməsin ki, mən seçilmişəm. Mən seçicinin dəstəyini almışam. Yəni, onun yaratdığı axı sosial-psixoloji təsirlər tamamilə fərqlidir. Ona görə əslində seçki təbliğat dönəmi ilə bağlı da bilirsiniz, çox ciddi məhdudiyyətlər gətirildi. Xüsusilə Mərkəzi Seçki Komissiyasının görüşlərin keçirilməsi üçün, namizədlərlə seçicilərin görüşməsi üçün son dərəcə ciddi məhdudiyyətlər tətbiq edildi. Hətta 2010-cu illə müqayisədə 18 dəfə geri addım atıldı. Belə ki, bilirsiniz, 2010-cu ildə açıq yerlərdə görüşlərin keçirilməsi və qapalı yerlərdə görüşlərin keçirilməsi üçün bütövlükdə 4930 yer ayrılmışdı. Yəni, bu çox böyük bir rəqəmdir. Bunun 2256-sı faktiki olaraq açıq görüşlər üçün nəzərdə tutulmuşdu. Amma 2020-ci ildə siz təsəvvür edin, bütövlükdə həm açıq və qapalı görüşlər üçün
cəmi 276 yer ayrılmışdı. Mən xüsusilə çox dəhşətə gəlmişdim ki, Ağdam 118 saylı seçki məntəqəsi, seçki dairəsinin seçicilərinin təxminən 80%-i Bakı şəhərində yaşayır. Bunlara görüş üçün yer Bərdədə ayrılmışdı. 330 kilometr məsafə qət etməlidir ki, seçici getsin orada deputatlığa namizədlərlə görüş keçirsin açıq havada və ya qapalı zallarda. Bilirsiniz, bu əslində onu göstərirdi yəni, ki... Yəni, fiziki cəhətdən mümkün belə. Fiziki cəhətdən mümkün deyil. Bu, onu göstərirdi ki, seçki öncəsi mühitin dəyərləndirilməsi, seçki təbliğat və təşviqat dönəmində hökumətin atdığı addımlar və iradəsi, xüsusilə dövlət büdcəsindən milyonlarla vəsait xərcləyən ictimai televiziyanın, dövlət televiziyasının, Azərbaycan televiziyasının, bunların efirində bir saniyə olsun belə namizədlərin debatına rast gəlmədik. 2015-ci ildə də eyni analoji vəziyyətdir. Deməli, get-gedə o Azərbaycanın demokratiya indeksi, siz demiş ki, 18 dəfə geri olubsa, deməli, biz geriyə getmişik. Tamamilə doğrudur. Ona görə biz məhz seçki günü hansı nəticələrin çıxacağı ilə bağlı, mən seçkidən öncə verdiyim bütün müsahibələrdə, eyni zamanda yazılarımda bunu bir mənalı şəkildə qeyd etmişdim ki, Azərbaycanda növbədən kənar ənənəvi seçkilər olacaq. Burada seçicilərin iradəsindən danışmağın əbəs olduğunu açıq şəkildə hər kəsin diqqətinə çatdırmağa çalışmışdıq. Mən çox təəssüflə qeyd edirəm. Azərbaycanda hüquqi mənada seçici anlayışı, səs verənlər anlayışına çevrilib. Azərbaycanda 5.238.000 səs verən var, amma bu ölkədə seçici sayı 1-2 nəfərdir. Yəni, onlar seçir. Ona görə bizim bir mənalı şəkildə Azərbaycan cəmiyyətinin bu reallıqları bilərək bax, bu seçki prosesinə yanaşması ortada olmalıdır. Mən hesab edirəm ki, demokratik seçkidən, ədalətli seçkidən, xalqın maraqlarını ifadə edən seçkidən danışmağa dəymir. Bunun üçün heç bir əldə tutarlı hüquq argument yoxdur. Çox gözəl, Nəsim bəy, bir də bizim izləyicilərimiz hər zaman bizdən konkret faktlar istəyirlər. Elə konkret faktlar gəlin. 9 fevral seçkiləri günü, parlament seçkiləri günü bizim əməkdaşlarımızın qeydə aldıqları videolar vasitəsilə izləyicilərimizə təqdim edək. Yaxşı olur, biz videoları izləyək, sonra söhbətimizi davam etdirək. Əziz izləyicilər, bizdən ayrılmayın, videoları izləyin, yenə də söhbətimizi davam etdirəcəyik. Qardaş, doluq qoyur qırağa deyil. Yox, bəs bu şey eləmir. Çıxart, hamısını çıxart. Sən çək, sən çək. Mən nə çəkim, sən çək. Çəkirəm. Belə siyah olmur, çək. Bunu da çək. Elə hələ bunu verirsən, çüşdür. Ayaqdan bunu verir. Yenə bir də. Nə tarix var, nə şey var, nə pasport qeydiyyatı var, nə ünvan var. Töv çək. Pasport qeydiyyatı var. Bəs ünvanlar? Yoxdur şimdi, bu pasport qeydiyyatı deyil. O birisi mi? O birisiləri də verir. O birisiləri yoxdur. Var, bak, var, bak. Deyirəm, yoxdur, deyir, var. And için. Aç, hamısın, hamısın. Bir çək. Bu seçsin siyasi saxta, bu get, karışır. Ben. Faktik olarak gördüyü de biz onu oraya koyandı. Bir tane gör orada ne kadar adı var? Orada ne kadar içer? Hiçbir ünvanı yoktu. Orada bir tane yani o şey. Orada ne kadar seçsin adı koyuyor? Bu ben gördüğüm bir denedir. Görünmeyen ne kadar? Onu oraya niye koyuyorsunuz? Hanım şahsen. Yani en azından göre siz de oradan doğrudan. Yok, sizin aklı yoktur. Bence ikinizde yazılmıyor. Bak o boş şey, adi kağız verirler size aslında. Ne fark var? Fergi çoktu. Fergi çoktu. Fergi çoktu. Siz hələ də bilmirsiniz. At familiya şəkil olur, imzalı, möhürlü olur. Heç nə yoxdur sizdə. Hə. Cavu foto. Unudub evdə qalıb. Nəyi unudub? Şəkili. Bir dəqiqə, bir dəqiqə. Dərim iki dənəsi olmaz. Qatar qoy yerini bilin. İki dənə səs vermək olmaz. Qatar birini qoy yerini. Bilirsən o kim? Ha, hər kimdir Qatar qoy yerini. Bülteni kesib verək. İki dənə bülteni götürmüşsən. Olmaz. Hakimiz adı verir şunu. Qatar qoy yerini. Aşın bəlim, qatar qoy yerini. Aşın sədir kimdir, zat kimdir. Deyirəm olmaz iki dənə. Kim xəstədir? Kim dedi? Sağ kim yazdı onu? Xəstədir. Kimə yazdı? Xəzim əlim, onu niyə yazdırsan? Hə, pəs sağ danışmıyor burada. Nəyə çıxırıb bayırsan? Sən çıxırsan, mən çıxırmıram. Sağ deyirəm, sağ kimi zədə verir bunu. Mən haqqımı tələb edirəm sənə. Olmaz canım əlim. Xəzim əlim, niyə yazdın sən?
Yox, niyə yazmışsınız? Da onu sən, mən nəcəni müəllimdir? Müəllim də o gətirib kimisə başlayan yoldaşı. Hayır, sizin daxilisi var. Mənim də yoldaşım gəlib özü verir. Gəlmir, çox olmaz. O gələ bilmir. Gələ bilmir, qutuna qalır. Olmaz, gətir bir özünü burdan. Oldu, ya. Bərəkət olsun. Kimdir, kişi kimdir, o tanımıyorsan, o kimisə atası, da kimisə qalır. Əlində danışmır. Böyle. Böyle verir. Böyle verir. Böyle verir. Böyle verir. Açın kapıyı! Açın kapıyı! Britanlara bakın! Britanlara! Sakıtlarınızın! Bakın Britanlara! Britanlara bak! Britanlara bak! Britanlara bak! Britanlara bak! Davam edirik, əziz izləyicilər. 24 dəqiqədir proqramımızın büyük qonağı siyasi ekspert Nəsimi Mənbəlidir. Nəsim bəy, çox maraqlı nüanslara deməli, işarə etdiniz. Mən istəyərdim ki, sizin nəzərinizə ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun 9 fevral seçkiləri ilə bağlı mövqeyini oxuyun və onu dəyərləndirək. 70%-dən çox məntəqədə ciddi seçki pozuntuları, 50%-dən çox isə səs sayma zamanı pozuntular qeydə aldıq. Olduqca əhəmiyyətli qanun pozuntuları seçki nəticələrinin vicdanən doğru olduğunu şübhə altına alınmışdır. Yəni gerçəkdən bu vicdan faktorun hətta Avropalılarda bizə deyirlər ki, vicdanla seçki keçirin. Bax mən istəyərdim ki, Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun bu yanaşmasını sizin dilinizdən bir siyasi ekspertin dilindən eşidək. Açığı bu yanaşmanı eşitmək, mən də canlı izləyirdim, eşitmək çox üzücüdür. Çox üzücüdür. Dövlətimiz adına, millətimiz adına, cəmiyyətimiz adına. Amma təəssüflər olsun ki, bu həqiqəti ifadə edir. Mən birmənalı şəkildə özüm şəxsən müşahidələr apardığım məsələləri, eyni zamanda seçkidən öncə biz böyük bir komanda ilə ölkənin təxminən 80 dairəsi üzrə böyük monitorinqlər həyata keçirirdik. Seçki prosesinin çox yaxından izlənilməsi işini həyata keçirirdik və bununla bağlı əlimizdə çox dolğun məlumatlar var. Bununla bağlı artıq hesabatlar da yayılıbdır. Təxminən Azərbaycan belə deyək də, o dairələrimizin 125 dairənin 40 dairəsində alternativlər demək olar ki, yox idi. Mən alternativ dedikdə, nəzərdə tuturam müstəqil və müxalif namizədləri ki, bunlar ən azı orada bir görüntü yarada bilirdilər. Ən azı oradan bizə informasiya çata bilirdi. Hansı ki, orada rəqabətli bir seçki mühitindən az da olsa danışmaq mümkün idi. 40 dairədə bir nəfər də olsun belə namizəd yox idi. Yəni, ona görə biz aldığımız məlumatlar, hansı ki, orada qeyd edilir ki, 70% biz seçki məntəqələrində bu 40 dairənin məntəqələrinin heç biri nəzarət altında deyildi. Dediyim kimi orada maraqlı tərəflər yox idi deyə heç ictimai qurumlar da orada hər hansısa bir nəzarət funksiyası həyata keçirmirdi, müşahidə aparmırdılar. Biz yalnız və yalnız dediyim kimi haradasa 85-80 dairələr üzrə məlumatlar əldə edirdik. Orada da məlumatlar yenə məhdud idi. Və bizim gəldiyimiz şəxsən mənim özüm seçki günü 12 saylı Yasamal Qaradağ Binəqədi seçki dairəsinin 5 məntəqəsində oldum və axşama yaxın oradakı statistikaları dəqiqləşdirdim. Xüsusilə orada namizəd olan şəxslərin vəkillərindən və ya müşahidəçilərindən, eyni zamanda komissiyanın özündən aldığım məlumatlar əsasında aydın oldu ki, məsələn, 1500 seçicisi olan məntəqədə 170 nəfər iştirak edib. Mən elə gəlir ki, orta rəqəmələ belə idi. 10%, 12%. Eləsi var idi, 16%. Bizdə 35-ci dairədə seçici aktivliyi 20% aşdı, 35-ci dairədə. Bəli, orada mümkün idi. Bəli. Orada seçici fəallığı mümkün idi, yüksək olsun. Elə dairə məntəqə var idi ki, 9% seçici fəallığı var bəli, idi. Bəli, doğru. Yəni, bu əslində nəyi göstərirdi? Bu onu göstərirdi ki, doğrudan da Azərbaycanda artıq seçki sisteminə vətəndaşın, Azərbaycan xalqının güvəni qalmayıb, etibarı qalmayıb. Faktiki olaraq bütün dairələr üzrə məhz o təyin edilmiş şəxslər,
ya da təsadüfən force major nəticəsində o mandatı qazanmış şəxslər. Yəni 31-ci dairədə olduğu kimi. 31-ci dairədə olduğu kimi, bəli. Digər şəxslərin hamısının öncədən məlum idi ki, hakimiyyət orqanları bunların növbəti Milli Məclisdə təmsilçiliyini istəyir. Xüsusilə də burada diqqətimizi çəkən, Rüfət bəy, bir ciddi bir məqam var. Bilirsiniz ki, elə 2 ay bundan öncə Azərbaycan parlamenti özünü buraxılmış elan etdi ki, biz islahatlarla layiqlaşa bilmirik. Orada 99 deputat səs vermişdi həmin qərarın çıxarılmasına. Onların 90% da yenidən qayıtdı. İndi siz təsəvvür edin, həmin deputatların 82 nəfəri yenidən parlamentdədir. 2015-ci ildə seçilmiş deputat korpusunun 82 nəfəri parlamentdədir. 43 nəfər yeni şəxs var. Bu 43 nəfər şəxslə bağlı mən özüm şəxsən tanımadığıma görə Google üzərindən bir axtarış apardım ki, görək bu şəxsləri tanımaq imkanlarımız hansı səviyyədədir. Siz təsəvvür edin, mən bura gələndə o 43 nəfərin 35-i haqqında bir kiçik bir monitoring apardım, səti monitoring. Siz təsəvvür edin ki, onun 33 nəfəri haqqında heç bir məlumat yoxdur. Hətta 35-in 33-ün Google belə tanımır. Yəni, 2 nəfər orada tanınmış adam var idi yenilərdən, Erkin Qədirli, Vüqar Bayramov. Mən Etibar bəyin hələ yəni, dairəsinə keçməmişdim orada, o yeniliklərə, yəqin ki, üçüncü şəxs də odur. Və beləliklə, bu maksimum 10 keçməyəcək. Deməli, bu 43 nəfər yenilənmiş şəxslər belə Azərbaycan ictimai siyasi həyatı üçün tanınmayan şəxslərdir. Bunlar Azərbaycan cəmiyyətində hansı müsbət tövbə verə bilər? Ölkədə bu qədər ciddi problemlər, xüsusilə Qarabağ məsələsi kimi ciddi bir problemin olduğu dövlətdə, sosial-iqtisadi məsələlərin getdikcə də ağırlaşdığı bir mühitdə. Əlbəttə, bu çox çətin suallardır. Eyni zamanda dövlətimizin gələcəyi üçün də həyəcan verici bir məsələlərdir. Çox təəssüflər olsun. Yəni, bizim Kanal 13 olaraq internet sorğularımız olur. Yəni, 24 dəqiqəlik verilişimizi hər dəfə o internet sorğularını təqdim edirik. Yəni, o internet sorğularını, mən xahiş edirəm o internet sorğularını göstərək və onların faizlərini dəyərləndirək. Bəli, izləyicilər, qeyd etdiyim kimi internet sorğunun nəticələrini sizə təqdim edirik. Dünən Azərbaycanda keçirilən seçkidə, yəni internet sorğusu ayın 10-unda başlanıb keçirilməyə artıq bir gündən artıqdır ki, keçirilir. Dün Azərbaycanda keçirilən seçkidə saxtakarlıq olduğu ilə bağlı sosial şəbəkələrdə olduqca çox məlumatlar yayıldı. Bəs siz nə düşünürsünüz? Tam saxtakarlıq oldu, nəticələr dəyişdirildi 83%, cüzi saxtalaşdırma halları oldu, amma nəticəyə təsir etmədi 2%, heç bir saxtalaşdırma olmadı, yüksək səviyyədə keçdi 3%, saxtakarlıqla mən və ya ailə üzvüm iştirak etdik 1%, mən maraqlanmıram, vecimə də deyil 11%. Yəni, tam saxtakarlıq oldu 83%. Cəmi 3% seçkinin saxta keçmədiyini düşünür. Yəni, hər halda bizim kanalın auditoriyasında nəzərə alsa, yəni o 3% maksimum 5%-i 6%-i keçməz. Siz onlara niyə saxtakarlıq oldu? Sizcə hakimiyyət üçün bu şans deyildimi? Əgər islahata doğru mu addım atırsan, bu dərəcədə parlamenti, siz demişsiniz, adekvat olmayan parlament elan edib onu buraxırsınız, ölkənin az qala 1 milyona çatan Yeni Azərbaycan Partiyası üzvlərini bu rəzalətə məhkum edirsiniz, amma sonucda yenə də həmin adamları gətirib parlamentə qoyursunuz. Niyə getdilər bu addımı, niyə atdılar? Tamamilə haqlısınız. Əlbəttə, cəmiyyətin müəyyən bir kəsimində belə bir gözlənti var idi ki, ölkədə birbaşa ölkə rəhbərinin dilindən əgər islahatlar vədi verilirsə, burada xüsusilə siyasi islahatların da olacağı vədi bunun içərisində varsa, eyni zamanda tələm-tələsik bir parlament buraxılırsa, xüsusilə də o parlament ki, o gələn qanunları 100% tərəddüdsüz təsdiqləyib, icra hakimiyyəti orqanlarının, xüsusilə yəni prezident administrasiyasının göndərdiyi elə bir qanun yoxdur ki, onun müzakirəsində kiçicik də olsa əngəl yaratsın. Hətta belə bir parlamenti buraxırsa, cəmiyyətin müəyyən bir kəsimində belə bir fikir yarandı ki, yəqin ölkədə doğrudan da xalqın iradəsini ifadə edən bir parlamentə getmək niyyəti var. Və o dinamik ona görə yarandı. Tamamilə doğrudur.
Və xüsusilə də ölkənin demək olar ki, o narazı və etirazçı kəsimin arxasınca aparan Milli Şuranın seçkilərdə iştirak etməməsi, seçkiləri boykot etməsi hakimiyyət üçün sanki əlavə bir imkan yaradırdı ki, seçkilərdə iştirak edən qüvvələr arasından müəyyən bir kəsimi parlamentə daxil etməklə doğrudan da cəmiyyətdə belə bir görüntü yaradır ki, həqiqətən ölkədə siyasi islahatlarla bağlı addım atıldı. Yəni, bu bir fürsət yaranmışdı onun üçün. Siz demiş ki, Milli Şuranı haqsız çıxara bilərdi də qatılmamasına görə. Tamamilə doğrudur. Yəni, onu da etmədi. Hətta onu belə edə bilmədi. Yəni, bu artıq onu göstərdi ki, burada hakimiyyətin iradəsi heç də ölkədə azad və demokratik bir parlamentin, xalqın iradəsini ifadə edən bir parlamentin olması deyil. Burada niyyət tamamilə, mən bunu seçki öncəsi qeyd etmişdim, indi də təkrar edirəm, bu proses onu göstərdi və bir daha məni haqlı çıxartdı ki, burada əsas maraq hakimiyyətin daha da möhkəmləndirilməsi, qorunub saxlanılması ilə bağlı haradasa əgər bir qayğılar varsa ondan irəli gəlirdi. Yəni, burada cəmiyyətdə hansısa bir islahat həyata keçirək, hansısa bir xalqın iradəsindən söhbət gedə bilməzdi. Mənə elə gəlir ki, bu məsələ kifayət qədər realdır. 2016-cı ildən referendumla başlamış siyasi prosesin davamı kimi baxıram mən məsələyə. Çünki ölkədə əgər azad bir seçki keçirilmək niyyəti olsaydı, hər halda fevral ayının 9-una təyin edilməzdi. Çox əlverişsiz bir qış şəraitində. Bakının demək olar ki, dağlıq regionlarında, üzr istəyir, Azərbaycanın o dağlıq regionlarında olan əhali çox böyük qarla, şaxta ilə... Aran rayonlarındakı palçığı da təsəvvür edeyim. Mümkün deyildi. Biz oktyabr ayında seçki prosesində iştirak etmişdik. Orada belə mümkün deyildi bəzi kəndlərə getmək. Nəsin bəy, çox təşəkkür edirəm. Çox maraqlı söhbətimiz alındı. Mən sonda çox bir dəqiqə ərzində bunun cavabını eşitmək istəyirəm. Ölkəmizin gələcəyi hara gedir? Bax, siyasi institutlara qarşı bu münasibət, seçkiyə bu münasibət. 23 dekabrda bir bələdiyyə seçkiləri rəzaləti yaşandı, 9 fevralda göz önündə. Bax, ölkəmizin gələcəyi hara gedir bir ekspert kimi fikrinizi eşitmək istəyir. Burada ortaya çıxan ən ciddi siyasi nəticə bundan ibarətdir ki, Azərbaycanda hüquqi dövlət demək olar ki, iflasa uğruyur. Azərbaycanda qəbul edilmiş qanunlar, insanlara verilmiş hüquqlar təmin edilmir. Hətta vətəndaşa deyilir ki, mən bunu təmin etməyəcəm. Sən bacarırsan, döyüşərək bunu al. Döyüşməyə də imkan yoxdur. Deyir ki, dərhal səni həbs edirəm, dərhal üzərində inzibati müəyyən bir baskılar tətbiq edilir. Bu baxımdan hesab edirəm ki, Azərbaycanda dinç, demokratik, sivil mübarizənin getdikcə tükəndiyi məsələsini ortaya qoydu növbəti seçki. Bu, əlbəttə, dövlətimiz üçün, xüsusilə ciddi Qarabağ problemi kimi ağır bir problemi olan bir dövlət üçün geriyə addımdır, təhlükəli gələcək vədidir. Amma vəziyyət ümitsiz deyil. Azərbaycanda sosial medianın, sosial şəbəkələrin yaratdığı yeni bir mühit var, yeni insanlar var. Gənclər bu prosesə qoşulub. Artıq, məsələn, bizim 10 il bundan öncə gördüklərimizi bugün onlar görür. Bizim nə qədər haqlı olduğumuzun fərqinə varırlar. Mən açığı gənclərə bilirsiniz, təlimlər keçirəm. O təlimlərdə çox mübahisə edirdilər ki, axı siz bəlkə falan məsələləri doğru etməmişsiniz. İndi onlar bu seçkidən sonra mənə deyirlər ki, artıq biz sizi anlayırıq. Biz başa düşürük ki, siz hər şeyi etmişsiniz. Amma bundan artıq etmək mümkün deyil. Bu baxımdan hesab edirəm ki, bu seçki həm də müsbət dərslərlə yadda. Bir barometr oldu cəmiyyət üçün. Bəli. Çox təşəkkürlər Nəsim bəy. Belə ikimizin sonuna gəlib çatdıq. Mən sonda bir daha Azərbaycanda 9 fevral seçkilərini müşahidə edən qruplardan birinin, Aşpa nümayəndə heyətinin fikri ilə qeyd edeyim ki, Aşpa və ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosundan başqa Rusiyadan, MDB ölkələrindən, İrandan, Türkiyədən gələn bütün nümayəndə heyətləri çox təəssüflər olsun ki, demokratik dəyərləri ayaqlayaraq bu seçkilərdə hər hansı bir saxtakarlıq hallarının olmasını demədilər. Amma Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosu və Aşpa'nın nümayəndə heyəti belə dəyərləndirdi, seçkilər demokratik keçib. Amma Aşpa'nın dediyi konkret cümləni, Aşpa'nın deməli, hesabatında konkret cümləni elan edib və verilişimizi sona çatdırır. Görünür ki, çox namizəd olmağa icazə verilsə də, onlara qalib gəlməyə icazə verilməmişdir. Çox təşəkkürlər, əziz izləyicilər, Nəsimi Məmmədli ilə tanınmış siyasi ekspert Nəsim Məmmədli ilə 24 dəqiqəlik proqramımız sona çatdı. Gələn görüşədək, sağ olun, sağlıqla qalın.